Selamun aleyküm dostlar, bugün sizlere vacib bir məlumatdan xəbər vereceğim. Deməli, maşını salondan alan, maşını salondan sıfır alanlar için qeydiyyat prosedurunu izah edəcəm. Deməli, ilk olarak mən bu Kia Rio X-Line 1.6 motordu, bunu salondan aldım. Salon bütün sənədləri hazır elədi və transit nömrəni verdi mənə. Mən götürdüm bu transit nömrəni, getdim Meyvəli deyilən ərazidə yerləşən dövlət nəqliyyat vasitələrinin qeydiyyata alınma şöbəsi var, oraya yaxınlaşdım. Deməli orada yaxınlaşdım ilk olaraq 8-ci otağa. 8-ci otaqda mənə ərzə verdilər, ərzəni yazdım. Hələ həmin otaqda da möhürlətdirdim ərzəni. Və sonra yaxınlaşdım 6-cı otağa. 6-cı otaqda sənədlərimə baxış keçirdilər. Hər şey qaydası olduğu təqdirdə mənə çek verdilər və mən yaxınlaşdım xəzinəyə. Xəzinəyə yaxınlaşarsan cəmi ən əsası məsələlərdən biri cəmi xəzinəyə verəcəyim pul dövlət rüsumundan bəhs edirəm sizə 58 manat 20 qəpik. Onu da xatırladım ki, mən bu maşını deməli dekabrın 24-də almışam. Yəni keçən ilin 2021-in dekabrın 24-də almışam. Yəni həmin günündə qeydiyyatdan keçirtmişəm. 58 manat 20 qəpik ödədikdən sonra çeki götürürsünüz, təkrar yaxınlaşırsınız 6-cı otağa, çeki təqdim edirsiniz. Bundan sonra siz 90 dəqiqə gözləyirsiniz və 90 dəqiqədən sonra yeni qeydiyyat şəhadətnaməsi verirlər və onun daxilində texniki baxış da olur. Yəni siz ümumilikdə maşını tam qeydiyyatı alırsınız, nömrəsi ilə bərabər, hər şeylə bərabər, yəni sürməyə hazır olacaq bir vəziyyətə gətirənə yaxın, gətirənə qədər cəmi xərcləyəcəyiniz pul 58 manat 20 qəpik. Bu qədər bəsit. Yəni siz də bu videodan faydalanın və bu qaydada gedin, cəmi 58 manat 20 qəpik dövlət rüsumu ödəyərək nömrənizi alın, maşının üzərinə qoyun və sürün. Videonu bəyəndinizsə abunə olmağı unutmayın dostlar. Sağ olun.